Azərbaycan ordusunun əks həmləsi Ermənistan üçün ağır başa gəlib. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı deyib. Onun sözlərinə görə ilk 4 gün ərzində düşmənə endirilən zərbələr nəticəsində Ermənistanın təxmini 1,2 milyard ABŞ dollarından çox qiyməti olan hərbi texnika və sursatı məhv edilib. Ən əsası məhv edilən hərbi infrastrukturdur ki, bunun da bərpasına 10 illiklər lazım olur. Ermənistanın hərbi itkilərinin maliyyə tutumu onun dövlət büdcəsində hərbi istiqamətə nəzərdə tutulmuş xərclərin həcmini 2 dəfə üstələyir. Eyni zamanda ilk 4 gündə məhv edilən təkcə hərbi texnika və sursatın dəyəri Ermənistanın strateji valyuta ehtiyatlarının yarısına və dövlət büdcəsinin 1/3-nə bərabərdir deyə Vüsal Qasımlı bildirib. O həmçinin qeyd edib ki, artıq Ermənistan milli valyutası dramın devalvasiyası və ərzaq qıtlığı kimi təhdidlərlə üzbəüzdür.